Salam dəyərli dostlar, dəyərli izləyicilər. Bu gün sizə Masazır qəsəbəsində Abşeron Gənclər Şəhərciyinin arxasında 2 mərtəbəli 4 otaqlı yanaşı evlər çəkib təqdim edirəm. Dəyərli izləyicilər, qeyd edirəm ki, evlərimiz yeni təmir olunub, yeni tikilib. Təmirdən sonra evdə yaşayış olmayıb. Paket kupçadır. Evin də, torpağın da kupçası var. Yəni birbaşa dövlət ipotekasına yararlı evlərdir. Qiymətlər çox münasibdir. Cəmi 86 min manata 2 mərtəbəli 4 otaqlı evə sahib ola bilərsiniz. Baxın, belə bir geniş məhəlləsi var. Qapıda rahatlıqla maşını saxlamaq olar ki, heç kimə mane ola bilməzsiniz. Qazı, suyu, işığı, kanalizasiyası, bütün kommunal xidmətləri tam qaydasındadır. Mən sizə belə bir görüntü verim. Dəyərli dostlar, dəyərli izləyicilər, bu ərazidə 86 mindən başlayaraq üzü aşağı evlərimiz var. Yəni 84-ə, 82-yə, 78-ə. İnşallah gələrsiniz, yerində evlərlə tanış olarsınız, ölçülərinə baxarsınız. Baxın, belə bir həyətyan sahəsi var. Həyətinə bir maşın, bir avtomobil daxil olur. Həyətin trapına qədər çəkilib hazır qoyulub. Deməli, birinci mərtəbədə yerləşir evimizin kombi sistem buradadır. Onu göstərim sizə. Bütün otaqlara rubinlik çəkilib. Deməli, sağ tərəfdə yerləşir evimizin qonaq otaq hissəsi. Belə bir qonaq otağımız var. Wi-Fi-nə qədər, internetinə qədər hazırdır. Burada yerləşir evimizin mətbəx hissəsi. Belə geniş mətbəximiz var. Bura birinci mərtəbədə olan sanitar qovşaq hissəsidir. Pləkanın altında kladovkası var. Pləkan taxtadan yığılıb, dəyərli izləyicilər. Masazır qəsəbəsində sakit məhəllədə yerləşir. Məktəbə yaxındır. 86 min manata bugünkü gün 2 mərtəbə 4 otaqlı ev tapmaq, yəni əladır da. Belə təklifləri gərək insan dəyərləndirsin. Bakı Sumqayıt yolunda da birbaşa çıxışı var buradan. Burada bir yataq otağımız yerləşir. Burada digər bir yataq otağıdır. Və sonuncu otağımız buradadır. 3 yataq otağı yuxarıda yerləşir və ayrıca sanuzeli burada var. Dəyərli dostlar, dəyərli izləyicilər, kanala abunə olmağı, videolarımızı izləməyi, bəyənməyi unutmayın.